Salam hörmətli tamaşaçılar. Bağçamızın buraxılış tədbirində hamınızı xoş gördük. Bu dəfə görüşünüzə çox maraqlı bir müzikalla gəlmişik. İstedadlı uşaqlarımızın ifasında təqdim edəcəyimiz Qırmızı Papaq müzikalını maraqla qarşılayacağınıza əminik. Gəlin izləyək. Thank you.
Right, I and I.
And glasses. The wolf didn't have to wait long. Little Red Riding Hood knocked on the door. Hello, Grandma. It's me, Little Red Riding Hood. I brought a cake for you. Come in, my dear, come in. Grandma, mother, and I made a cake for you. Oh, how lovely. Grandma, what big ears you have. All the better to hear you, my dear. Grandma, what big eyes you have. All the better to see you, my dear. Grandma, what big teeth you have. All the better to eat you, my dear. Happily ever after.
Dear children, what a great year we had together. What a great journey we had together. We were learning, investigating, and discovering so many interesting things this year. It has been a great pleasure to teach you. And I'm wishing you the best of luck for the next year in grade one. I'm sure you will carry on exploring, finding out, and learning new things. Good luck! Dear graduates, I would like to congratulate you all on this great day. I was so happy to have you all in my class. It was just amazing to work with you. Good luck to you all in your next settings. Bye-bye. Dear transition classes, with lots of warm wishes, I congratulate you on graduating from preschool. Through so this year, you all did very well. I wish you success in your future studies. Happy graduation, my dears. Əziz uşaqlar, bugündən siz həyatınızın ən önəmli mərhələsinə, məktəb həyatına qədəm qoyursunuz. Bu yolda sizə yeni biliklər, yeni dostlar və sonsuz uğurlar əldə etməyi arzulayırıq. Yolunuz açıq olsun. Дорогие ребята, поздравляю вас с первым выпускным. Желаю вам больших успехов в школьных начинаниях, в добрый путь. Əziz uşaqlar, sizi məzun olmağınız münasibətilə ürəkdən təbrik edirəm. Mən əminəm ki, bağçada əldə etdiyiniz nailiyyətlərə məktəbdə də davam edəcəksiniz. Sizə məktəb həyatında uğurlar arz edirəm. Дорогие мои ребята, я вас всех очень люблю. Мне было очень приятно работать с вами все эти три года. Желаю вам успехов, удачи в дальнейшей жизни. Дорогие детишки, поздравляю вас с вашим первым выпускным. Я вас всех очень люблю и желаю вам, чтобы ваша жизнь была полна ярких красок и знаменательных событий. Əziz uşaqlar, sizi ürəkdən təbrik eləyirəm. Bugün mühüm bir gündür. Siz bağçanı bitirib məktəbə gedirsiniz. Bütün kollektivimizi, müəllimləri, valideynləri hamını ürəkdən təbrik eləyirəm. Uşaqlara bu yolda bol uğurlar diləyirəm. Öndə sizi çox gözəl illər gözləyir. İnşallah təbrik eləyirəm. Ürəkdən təbrik eləyirəm sizi. Sevimli uşaqlar, sizə gələcək məktəb həyatında bol-bol uğurlar və nailiyyətlər arzu edirəm. Дорогие ребята, я от всей души поздравляю вас с таким важным событием в вашей жизни. Я желаю вам удачи и всего самого наилучшего. Надеюсь, что мы еще с вами увидимся. Valideynlərimizin uşaqlarımıza ürək sözlərini eşidək.
Amiya salam. Mən Əlizadə Aydının anası Heydər Əliyev adına müasir təhsil kompleksinə təşəkkürümü bildirmək istəyirəm. Aydını və Aydının bağça yoldaşlarını ürəkdən təbrik edirəm. Aydının müəllimlərinə çox sağ ol deyirəm. Bu neçə ayda Aydında böyük dəyişikliklər müşahidə edirəm. Azərbaycan, Rus və İngilis dilində oxumağa çalışır, həvəs göstərir. Ona görə biz hamımız ailəlikcə çox şadıq bunu görməyə. Hamımıza çox sağ ol deyirəm və uğurlar. Дорогие ребята, поздравляю вас всех с окончанием детского сада. Вы встаете на новый путь, который называется школа. Желаю вам всем удачи. Надеемся, что вы будете получать только хорошие отметки. Будете достойными гражданами нашей страны Азербайджана. Будете достойно представлять нас, где вы бы ни были. Отдельно хочу сказать спасибо нашим учителям, которые вас подготовили, воспитали к первому классу, к будущей вашей трудной жизни, где вы будете сталкиваться со всеми проблемами, но удачно будете их всех обходить. Также хочу поздравить всех родителей. Желаю, чтобы ваши дети хорошо учились, поступили в университет и стали патриотами своей страны. Спасибо большое. Дорогие ребята, поздравляю вас с окончанием садика. Желаю вам еще больше успехов, еще больше знаний, еще больше друзей, доброты и тепла в школе. Ведь начиная с сегодняшнего дня, вы уже у нас первоклашки. Желаю вам всего-всего, самого только светлого, доброго, чтобы у вас было еще больше успехов в школе, еще больше успехов в будущем, еще больше успехов во всем. Уважаемые учителя, хочу выразить вам благодарность за ваш труд, за ваше терпение, за вашу любовь и доброту по отношению к нашим детям. Я хочу, чтобы еще больше детей получили все это благодаря вам. Еще раз вас с праздником! Heydər Əliyev adına müasir təhsil kompleksinin direktoru Aygün xanım Mikayılova, kompleksin uşaq bağçasının direktoru Təranə xanım Hüseynova və kompleksimizin baş məsləhətçisi cənab Reymond Finçin məzunlarınıza təbriki var. Sevimli müəllimlər, hörmətli valideynlər, əziz balacalar. Bugün sizin həyatınızda ən önəmli günlərdən biridir. Siz bugün bağça həyatına əlvida söyləyirsiniz. Bağçada olan müəllimlərinizə əlvida söyləyirsiniz. Məktəb həyatına qədəm qoyursunuz. Burada sizi yeni maraqlı fənlər, yeni müəllimlər, əyləncə dolu dərslər, tamam fərqli bir həyat gözləyir. Amma bu həyatda siz daha məsuliyyətli olmalısınız, daha çox çalışmalısınız. Əminəm ki, əldə etdiyiniz bütün nailiyyətləriniz və uğurlarınızla həmişə öz doğma müəllimlərinizlə bölüşəcəksiniz. Onlar da sizin əldə etdiyiniz müvəffəqiyyətlərə baxıb sevinəcəklər. Hörmətli Təranə xanım, hörmətli müəllimlər, sizi də təbrik edirəm. Bugün siz daha bir məzun qrupunu bizim məktəbə yola salırsınız. Uğurları bol olsun. Təşəkkür edirəm. Əziz məzunlarımız, bu tədris ilində məlum səbəblərə görə təəssüflər olsun ki, biz sizinlə çox görüşməmişik. Lakin son ayların birgə fəaliyyəti bizi çox sevindirib. Bu aylar ərzində müəllimlərimiz sizin təhsilinizin artırılması, bağça həyatının maraqlı, məzmunlu keçirilməsi üçün səy də çalışmışlar. Ümid varam ki, siz ilk biliklərinizi, bağça həyatınızı, burada qazandığınız dostları və müəllimləri heç vaxt unutmayacaqsınız. Nəzərinizə çatdırmaq istəyirəm ki, siz Heydər Əliyev adına müasir təhsil kompleksinin 20-ci yubiley buraxılışının məzunlarısınız. Bu münasibətlə mən sizi ürəkdən təbrik edir və sizə uğurlar arzulayıram. Bağçamızı bitirən məzunların demək olar ki, hamısı kompleksimizin məktəbində öz təhsilini davam etdiriblər.
Orada büyük nailiyyətlər kazanıp məktəbimizi uğurla bitirerek Respublikamızın və eyni zamanda xarici ölkələrin ali məktəblərində təhsillərini davam etdiriblər. Büyük uğurlarla ali məktəbləri bitirmiş tələbələrimiz sonra Respublikamızın, dövlətimizin inkişafı naminə çalışırlar. Lakin onlar bizim bahçamızı unutmurlar. Çox illər sonra öz övladlarının əlindən tutaraq bizim bahçamıza gəldilər. Və bu bizi çox fərəhləndirir. Çünki bu bizim bahçamıza olan inamı, bizim kollektivimizə olan inamı bir daha sübut edir. Mən bir bahçe müdiri kimi bununla fəxr edirəm, kollektivimizlə fəxr edirəm və qürrələnirəm. Əziz balalar, sizin müəllimlər bugün sizi gələcəkdə görmək ümidi ilə məktəb həyatına yola salırlar. Mən isə kollektivimizi bu yubiley buraxılışı münasibəti ilə ürəkdən təbrik edir. Onlara gələcəkdə böyük uğurlar, nailiyyətlər arzulayıram. Congratulations to Transition Class on reaching the important milestone of the end of their preschool education. Well done to all of you. We're sure you'll progress really well and continue to achieve great things in the school. And special congratulations to Miss Ramelia, Miss Nigar, Miss Narina, Miss Gulshan and Miss Yalia, your teachers as well. So all the very best from me and good luck next year in grade one. Məzunlarımızı bağçada qazandıqları uğurlarına və bağçamızın müvəffəqiyyətlə bitirdiklərinə görə sertifikatlarla təltif edirik. Aydın Əlizadə, Raul Əliyev, Süsən Bayramova, Alex Rafat, Çingiz Əli, Xatun Tağızadə, Cəmal Daniel Resulov, Sabir Məmmədzadə, Leyla Qurbanova, Yernazar Abdıxarimov, Rasim Bağırov, Günay Bayramova, Yaqub Bağırov, Yunis Həsənli, Betül Vəlizadə, graduates, no matter how it's difficult to leave you, it's nice to rejoice in the success you will achieve in future. We love you and good luck to you all. Modern Educational Complex, named in honor of Haydar Aliyev, has already started enrollment. We are waiting for you.